красотами, красавчики. Вот так они вот. Ukraynalı döyüşçülər içkili vəziyyətdə olan rus hərbiçilərini əsir götürüb. Görüntülər Telegram kanallarında yayılıb. Mülki və hərbi geyimdə olan hərbiçilər əsir götürülərkən anlaqsız vəziyyətdə olublar. Подними голову. А, все, все. Вот они. Вот они. Красавчики. Вот так они вот. Отдыхают, парни. Отдыхают. Связывай, жив. Связывай. Один жив. Второй наш.